Meleklerin xeyir duası olsun. İnşallah. İkinci Qarabağ müharibəsindən geri dönən əsgərimiz Xəyal Kərimov Sumqayıta çatar çatmaz sürprizlə qarşılaşıb. Valideynləri onu sevdiyi qızla elə avtomobildən düşən kimi nişanlayıblar. Baku TV xəbər verir ki, bu Kərimovun anasının istəyi olub. Qeyd edək ki, 27 sentyabrdan başlanan döyüşlərdə igidlərimiz böyük şücaətlər göstərib. 44 günlük dəmir yumruq əməliyyatında Azərbaycan ordusu öz qüdrətini göstərdi və düşmənə layiqli cəzasını verdi. Əziz dostlar, ölkədə və dünyada baş verən hadisələrdən ən tez xəbərdar olmaq istəyirsinizsə, o zaman YouTube kanalımıza daxil olaraq Status TV-yə abunə olun.